1993-cü ilin avqustunda rayonumuzdan ermənilərin atdığı bombalar bombardımandan sonra çıxmışıq. Uşaqları götürüb çıxmışıq. Doğma şəhərini tərk edərkən 30 yaşı olan Svetlana Əhmədova iki övladı ilə birlikdə məşəqqətli günlər keçirir. Həmin vaxt həyat yoldaşı cəbhədə olduğundan ailənin yükü onun üzərinə düşürdü. Təhlükəsizlik məqsədi ilə öncə Əhmədbəylidə məskunlaşırlar. Daha sonra isə oradan gəldik Sumqayıt şəhərində qohumların evində qaldıq. Sonra Bakıda yataqxanada yerləşdik uşaqlarla. Bu neçə illərdir yatır. Mən uşaqları gətirəndə Füzulidən, ikinci sinifdə biri oxuyurdu, bağçaya da biri gedirdi. İndi hal-hazırda həmin o övladlarımın uşaqları orada birinci sinifə, beşinci sinifə bağça yaşlısı var, orada gedəcəklər. Füzulidən çıxanda iki uşaq anası olan Svetlana Əhmədova indi doğma evinə nənə kimi dönür. Torpaqlar azad edildikdən sonra evini görmək üçün getdiyini deyən müsahibimi qarşılaşdığı mənzərə məyus edib. Amma o gələcəyə ümidlə baxır. Öz el-obasına qayıtmaq, gənclik illərində yaşadığı xoş günləri təkrarlamaq istəyir. Svetlana xanım Füzulini bir daha heç vaxt tərk etməyəcəyini, paytaxtda isə ancaq qonaq kimi gələcəyini bildirdi. Bizdən qabaq oğlumuz gedib ailəsi ilə, iki uşaq, iki də özləri, qəşəng üç otaqlı evlə təmin olunubdur. Gedib onlara bax çəkmişik, ürəyimiz açılıbdır, işlə təmin olunublar, oğlum da, gəlinim də. Çox gözəl şəraitləri var, çox yaxşı, çox yaxşı, çox gözəl şəraitləri var. Getdik, şad olduq, heç bura gəlmək də, Bakıya bir də gəlmək də fikrimiz yoxdur. Allah şadlıqlara qismət eləsin, gələk toya, bayrama. Amma tay vətənimiz var. Gözəl göçəkdir, bura ehtiyac yoxdur, gəlməyə ehtiyac yoxdur. Böyük həvəslə əşyalarını toplayan Svetlana xanım bir anlıq ayaq saxlayır. Köhnə sandıq onu gənclik illərinə qaytarır. Bu, ona Füzulidən yadigar qalan yeganə dəyərli əşyasıdır. O, xatirələrini bu sandığa yerləşdirərək uzun illər yaşadığı evə son dəfə baxır. Qapını örtür və yeni mənzilinə, daimi yurt yerinə tələsir.